fikir vermişiz gündəlik duaya. Ya Aliyyu, ya Azim, sonra deyir, ya Gafuru, ya Rahim. Əvvəl əzəmət gəlir, ucalıq, ey uca və əzəmətli olan. Ucalıq və əzəmət bizim içimizdəki mənəmsili dağıdandan sonra zuhur eləyir, ya Gafuru, ya Rahim. Yəni, rəhmət və mərhəmət təkəbbürlə qarışıqdır. Təkəbbür olmasa, rəhmətə qovuşmaq olmayacaq. Ən mehriban ayələrinə baxın, Ud'uni əstəcib ləkum. Mən sizə təkəbbür çıxardım onun içindən. Deyir, məni çağırın, cavab verim. Deyə bilərdi ki, nə qulluğuz var mənə, belə demir. Deyir, çağırın ki, cavab verim. Ud'uni əstəcib ləkum. Ümumiyyətlə, ayələrin dili budur. Ud'uni əstəcib ləkum, məni çağırın, cavab verim, dalıca nə buyurur? Heç kəs onun dalını demir. Hamı bunu deyir, qutarır. Çünki o sərf eləmir. Bu ayənin dalı var. Əlləzina yəstəkbiruna an ibadəti səyədxuluna cəhənnəmə daxirin. Kim təkəbbür eləsə mənim qapıma gəlməsə, onu xar və zəlil vəziyyətdə cəhənnəmə daxil eləyərəm. Daxil eləyərəm, o dəfə mən sizə dedim. Əslində xəbər verir bizə. Deyir, siz bu təkəbbür sifətini ürəyinizdən çıxartma söz, neyinim ki, sizdə istedad yoxdur cənnətə gedəsiniz. Əgər istedad olsaydı, salardım sizi cənnətə. Təkəbbürlə cənnət bir araya sığmır. Odur ki, uduuni, məni çağırın, əl-üzü qaldırın, o təkəbbür qırılsın, içinizdəki cəhənnəmdən xilas olasınız. Yox, əl-üzü mənim dərgahıma qaldırmağa, özünüzə sığışdırma söz, o zaman mənim rəhmətimin qapısı sizin üzünüzə bağlıdır. Bir dənə də hədis də deyək ki, sözümüzə dəlil olsun. Deyər ki, bu özü, öz bildiyini danışır, özündən çıxardı bu sözləri. Hədis deyim ki, sözüm möhkəm olsun və sözümü yavaş-yavaş tamamlayayım. Peyğəmbər buyurur ki, dedilər, Quran oxuyanın əsas xüsusiyyəti nədir Peyğəmbərdən? Buyurdu ki, İza səmiətə qiraətəhu rəəytə Rəeytə ənəhu yaxşallah. Deyir, Quran qarisi belə olmalıdır ki, ona baxanda görəsən Quranı oxuyur və görəsən ki, bu Quran onun içində qorxu və xəşiyyət bilirsiniz nədir? Təvazokarlıqla, kiçilməklə bir yerdə olan qorxu. Elə ki, gördünüz biri Quran oxuyur və onda bu halət var ki, Allahın qabağında kiçilib, həqiqi Quran qarisi bu insandır. Bax, bu divar yarılandan sonra, pərdə gözün önündən çəkiləndən sonra insan Allaha aşıq olur. Odur ki, Allah deyir, hələ tələsməyin, eşq macərasını başlamayın. Eşq macərasına qədər, bir qədər mənim əzəmətimin içində həll olun, əzilün. Bu əzəmət sizi əssin, əssin, əssin. Onun son toxumu aradan gedən kimi mən görsənəcəm sizə. Görsənəndən sonra da aşıq olacaqsınız, ondan sonra da kef ondan sonra başlanır. Peyğəmbər sübh namazı qıldı məsciddə, gördü bir cavan oğlandı, qəribə haldadır. Peyğəmbərin o qədər halı qəribə idi ki, Peyğəmbərin diqqətini cəlb elədi. Baxdı, dedi, keyfə əsbəxtə, elə bil istədi onu danışdırsın. Keyfə əsbəxtə, necə sübh elədin, gecənin necə səhərə çıxdı, yəni necəsən bizim dilimizdən deyir, vəziyyətin necədir? Dedi, əsbəxtu muqinən, yəqin halındayım, ya Rəsulallah. Yəqin halındayım. Peyğəmbər baxdı, dedi ki, böyük bir iddia elədin, danış görüm halın əlamətləri nədir? Hansı əlamətlər? Buyurur ki, cavab verir, ərz edir Peyğəmbərə ki, gecə yuxu gözümdən çəkilib. Gecə yuxu gözümdən çəkilib. Səhər qarın dolusu yiyə bilmirəm. Dedi, bu kifayət eləməz, yenə denəm. Dedi ki, cənnətdəkiləri görürəm elə bil gözümün qabağında neymət içindədirlər. Cəhənnəmdəkiləri də görürəm, hamısının səsini eşidirəm. Cənnət, cəhənnəm gözümün qabağındadır. Bu indi ürəkləndi. Dedi, istəyirsən, ya Rəsulallah, deyim sənin sahabələrin hansı necə adamdır, istərindən xəbər verim. Hansı cənnətli idi, hansı münafiqdir, hansı cənnətli. Peyğəmbər də sakit deyən, burada saxla. Deyən, ondan sonra arzun nədir, dedi Peyğəmbər ona. Arzun nədir, dedi, arzum Allah yolunda şəhid olmaqdır. Allah yolunda şəhid olmaq və Allah ona qismət elədi. Bu bir mərhələdir ki, buna qədər gərək, o bir günə gəlib çıxmır, buna qədər gərək içindəki olan o qalın divarı bir təhər dağıdasan, bir təhər dağıdasan. Allahın əzəməti ilə onu dağıdasan. Şəhid niyə aşiqdir ümumiyyətlə, bilirsiniz? Şəhid niyə bu qədər qiymətlidir?
Çünkü şehid məni ayağının altına koyur. Bilirsiniz, bizim mənim malım, mənim sərvətim, mənim hörmətim, hər şeyin içində mənim var. Şəhid o mənim özünü ox qabağına verir. Mən ki düşdüyü yerə da nə soruşsunlar şəhiddən? Şəhidin aşiqliyinin mənası budur. Şəhid kiçilməlidir. O mən divarını dağıtmalıdır ki, şəhidliyi zirvəsinə geçsin, çatsın. Aşiqlik təkəbbür divarını dağıtmaqlandır. Xanım Fatimə Zəhra nadir bəndələrdəndir ki, Allah onun vücudu ilə fəxr eləyib. Xanım Fatimə Zəhra ibadət mehrabında duranda hədislərdə var, göyün mələkləri tamaşaya gələrdi. Xanım Fatimə Zəhranın bu eşqi nədən qaynaqlanırdı? Deyir, rükiyə gedərdi, təkrar-təkrar, Subhanə Rabbiyəl Azimi və Bəhəmdi, təkrar-təkrar deyərdi, doymazdı. Allahın əzəməti qabağında ərməkdədir, nədirsə ondadır, hər şey ondadır. Eşq, məhəbbət ondadır. Allah da bunu bilir deyə bizə görə danışır. Yoxsa Allah üçün Allahda bir nöqsan yoxdur ki, özünü tərifləsin, ləzzət alsın ki, bax, mən bu yama baxın. İmam Hüseyin ağaya baxın, İmam Hüseyindən eşqdən söz düşdüsə, İmam Hüseyinin adı gəlir. Harada hansı vaiz eşqdən danışdı, Hüseyindən danışmadısa, bil ki, o eşq bilmir nədir. Eşq bircə dəfə zuhur eləyib İmam Hüseyinin hadisəsində. Bunu biz məhərrəmdə çox danışmışıq. Allah eşqini İmam Hüseyinin rüsva elədi deyirlər. Eşqi rüsva elədi. Yəni axıra qədər getdi, aşıqlarda axı belə bir şey var ki, eşqi gizlədim. Elan eləmək istəməzdilər. Gizlədim. Allah öz axıracan getdi ki, bəşər tarixində bircə dəfə eşq bütün gözəlliyindən zahirə çıxdı. Odur ki, belə bir cazibə yarattı. İmam Hüseyin ağanın eşqinin qaynağı nədir? Onu düşmən danışır. Deyir, mən gəldim, gördüm dodağı tərpənir. Fikir elədim, fikirləşdim, düşündüm ki, bu bizə qarğış elir yəqin. Birinin hər şeyini öldürəsən, hər şeyin əlindən alasan, bu axırda yəqin qarğış eləyər ki, Allah evvizi yıxsın, filan, bəlaya düşən insan belə olar. Mən dedim, bəlkə bu bizi qarğış eləyir. Baxım görüm nə deyir? Deyir, gördüm bu münacat eləyir. Münacat eləyir. Ya Qiyasəl Müstəqisin. Ey pənahsızların pənahı. Yəni Hüseyn, səndən başqa Hüseynin heç kəsi yoxdur. Hüseynin pənahı sənsən. Rizəm bi qəzaik, təslim mənli əmrik, ancaq sənsən. Necə Ərəfə duasında deyir, əntəlləzi, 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 açın bir dəfə baxın o duaya, bir səhifə yarım, bəlkə iki səhifə əntəlləzi, əntə ərəb dilində sən deməkdir. Ancaq Allahı görür, sənsən məni hidayət eləyən, sənsən məni filan eləyən, sənsən məni, yəni səndən özü yoxdur ortada. Özü əriyib Allahın əzəməti qabağında. Allah bu haləti bizdən istəyir. Onların bütün əzəməti bundaydı ki, özlərini kiçiltmişdilər. Xanım Zeynəb bilirsiniz İmam Hüseynin cənazəsinin qabağında diyananda ilk dediyi sözlərdən biri hansı oldu? İlahi bu kiçik qurbanı dedi bizdən qəbul elə. Kiçik qurbanı. İmam Hüseyn kimi əzəmətli bir adam ki, Zeynəbin hər şeyi İmam Hüseyn idi. İmam Hüseyn əleyhissalam əzəmətin timsalı idi. Allahın yer üzündə höccəti idi. Amma növbə Allaha çatanda o qurban da kiçik olur. Xanım Zeynəb ona görə aşıqdı, İmam Hüseyn ona görə aşıqdı ki, öz kiçiliklərini başa düşüblər Allahın müqabilində. Eşqin düsturu budur, Allahın əzəməti, Allahın böyüklüyü, təkəbbürü tam şəkildə səni həzm eləsin, sənin içində olan təkəbbürü qırsın, Allahın mehribancılıq sığalı ondan sonra gəlir. Deməli, əslində Allahın mənəm, mənəm deməsi, Allahın təkəbbürü bizə qarşı nəvazişidir. Eyni zamanda. Yəni Allahın nəvazişi ananın nəvazişindən fərqlidir. Allah belə nəvaziş eləyir. Allah nəvaziş eləyəndə deyir yemək yemə. Allahın nəvazişi belədir. Ona görə yox ki biz az olaq, mədəmiz ağrısın, narahat oturaq ki axşam azan yemək, o da bizi yeməkdən məhrum eləsin, baxsın desin, əcəb oldu sizə. Belə deyir məqsəd. Bəziləri belə başa düşür dini. Belə deyir, o bilir ki, bizim xeyrimiz bundadır. Əgər bizim xeyrimiz səhərdən axşamazan yeməkdə olsaydı, deyərdi mənim bəndəm, bir dəqiqədə diyanma, ağzın diyanmasın. Səhərdən axşamazan ye, nə qədər bazarırsan ye.
Yok, xeyir bundadır. Bundan məhrum olmaqla başqa şey gəlir deyə naçar qalıb bizi, bizə oruz vacib eləyib, onu da yüz dillə deyir ki, əvəzində bunu verəcəm, əvəzində onu verəcəm, əvəzində filan şey olacaq. Onsuz da bu mənim xeyrimədir. Amma bu yandan hər halda narahatçılıq da var. O narahatçılığı da bilmir. Elə bil bizim qabağımızda özünü günahkar hiss eləyir. Elə bil, elə şeylir ki, elə bil günahkardır. Da məsələn bu cənab neçə saat mənə görə az qalıb, darıxma, mən belə eləyəcəm, elə eləyəcəm. Heç sadalayır, sadalamaqla da qutarmır. Axırda deyir, fə innahu li və ənə uczabih. Oruz mənim üçündür, mükafatı da özüməm. Yəni bilirsiniz nə deməkdir? Yəni oruçdana özümü verəcəm. Oruçdan mənə qovuşacaq. Axırda bu dərəcəyə gəlir çatır. Neçə saat az qalmaqla insan gəlir, o pərdə arxası mərifətə çatır ki, Allahın özünə qovuşmuş olur.